Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, dəyərli müəllimlərimiz, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər birinizin əhval-ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Bugün mən sizlərə Azərbaycan dilindən istər MİQ, istər sertifikasiya imtahanında qarşınıza çıxa biləcəyi situasiya tipli testlərin izahını təqdim edəcəm. Qeyd edim ki, izahımda kör-körənə sizə lazımsız olan məqamlar deyil də, tamamilə imtahanda qarşınıza çıxa biləcək tip məqamları vurğulayacağım. Ona görə diqqətli olaq. Bir məsələni də nəzərinizə çatdırım ki, kanalımda demək olar ki, hər gün bir deyil, bir neçə izahlar sizlər üçün təqdim olunur. Bu izahlardan xəbərdar olmaq üçün mütləq şəkildə aşağı hissədə Gülşən Həşimova var. Onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həmin abunə olun üzərinə toxunursunuz, kanala abunə olursunuz ki, izahlar sizə bildiriş şəklində gəlsin. Yəni, izahların sizə bildiriş şəklində gəlməsini istəyirsinizsə, mütləq şəkildə kanala abunə olmalısınız. Bundan başqa, əgər izahlarım sizə xoş olursa, bəyənirsinizsə, mütləq şəkildə öz dəyərli şərhlərinizi yazmağı unutmayın. İndi isə gəlin keçək izahımıza. Başlayaq elə birinci sualımızdan. Deməli, birinci sualımızda bizdən soruşur ki, isimlərdən biri yalnız üçüncü şəxsin şəxsonluğunu qəbul edir. Ümumiyyətcə, yadımıza salaq. Üçüncü şəxsin şəxsonluğu nədir? Bir dırdır, bir də dır üstəgərlərlər. Yəni, misal üçün, misal göstərim. Uşaqdır, bir də uşaqdırlar. Yəni, bu şəkildə olur da, düzdür üçüncü şəxs. Bax, gəlin bunun altına xətt çəkək. Üçüncü şəxsin şəxsonluğunu istəyir və bir də burada yazıb ki, yalnız. Bax, fikir verməli olduğunuz nüans budur. Yalnız. Yalnız üçüncü şəxsin şəxsonluğunu deyir, bizə qəbul edir. Yəni, birincini, ikincini qəbul etmir. Təkcə üçü qəbul edir. Aha, gəlin baxaq, şagird sözü. Şagird sözü, məsələn, şagirdəm, şagirdsən, şagirddir. Yəni, üçün də qəbul elədi. Ona görə bunu çıxıram. Çünki bizə yalnız deyir. Aha, indi gəlin baxaq, ağacam. Ağacam, ağacsan, ağacdır. Olar sizcə bu? Təbii ki, olmaz. Deməli, elə bir dənə ağacdır üçüncü şəxsi qəbul edir də bu ağac sözü. Deməli, elə bizə lazım olan buydu. Çünki ağac sözü nə birinci şəxsi, nə ikinci şəxsi. Yəni, ağacam, ağacsan deyə bilmirəm axı. Amma ağacdır deyə bilirəm. Hə, deməli, yalnız üçüncü şəxsin şəxsonluğunu qəbul edən ağac sözüdür. B variantı. Aha, məsələn, indi gəlin pambıqçıya baxaq. Pambıqçıyam, pambıqçısan, pambıqçıdır. Yəni, olur da, üç şəxsin üçündə rahatlıqla qəbul edir. Ona görə bunu da çıxıram. Sonra həkiməm, həkimsən, həkimdir. Yəni, olur da, görsünüz, üç şəxsin üçündə rahatlıqla qəbul etdi. Bunu da çıxırıq. Mühəndis sözünə baxaq. Mühəndisəm, mühəndissən, mühəndisdir. Görsünüz, üç şəxsin üçündə rahatlıqla qəbul elədi. Bunu da çıxırıq ona görə. Deməli, yoldaşlar, ilk növbədə sizdən şərtdə nə istəyir? Ona fikir verin. Üçüncü şəxsin şəxsonluğunu qəbul edir, deyir. Amma yalnız sözü var orada. Yəni, gördünüz, hamısı üçüncü şəxsi qəbul elədi. Rahatlıqla hamısı üçüncü şəxsi qəbul elədi. Amma bunlar birinci, ikinci şəxsi də qəbul elədi gördüyünüz kimi. Təkcə ağac sözü isə üçüncü şəxsi qəbul elədi. Yəni, birlə ikini qəbul etmədi. Ağacam, ağacsan deyə bilmədim. Deməli, bir dənə ağacdır deyə bildim. Ona görə doğru cavabım olacaq B variantı. Gecək indi növbət sualımıza. Bu isimlə bağlı bir sual idi. Gördüyünüz kimi, asan tipli görünən, nisbətən fikirləşməli bir məqam idi. Çünki bəzən müəllimlər deyir ki, müəllim, burada hamısı axı uyğun gəlir, qəbul edir. Test səhvdir. Xeyr, test səhv deyil. Sadəcə diqqətli olmaq lazımdır. Gecək növbəti sualımıza. Aha, növbəti sualda deyir ki, uyğunsuzluğu müəyyən edin. Gəlin baxaq, yüksək, hündür. Nədir bu? Sinonim. Yazıram S. Odlamaq, yanmaq. Nədir bu? Sinonim. Yenə də yazdım S. Nalə çəkmək, fəryad qoparmaq. Bu da sinonim. Saya salmamaq, vecinə almaq. Sinonim. Yəni, deyirəm, məsələn, məni saya salmır, vecinə almır. Yəni, sinonim ümumiyyətcə nə deməkdir? İlk növbədə bunu başa düşün. Sinonim yaxın məna deməkdir. Məsələn, yüksək, hündür. Bunlar yaxın mənada, bir-birinə yaxındır mənaları. Odlamaq, yanmaq. Bu nədir? Sinonimdir. Deməli, sinonimlər yaxın məna deməkdir. Amma baxın, qəlbinə toxunmaq, ürəyə yanmaq. Qəlbinə toxunmaq hara, ürəyə yanmaq hara. Məsələn, kimisə qəlbinə toxunursan, onu incidirsən. Bir də ürəyə yanmaq, yəni, misal üçün, ona yazığın gəlir o mənada. Ona görə bunlar arasında bir bağlılıq yoxdur. Elə səhv olan cavabımız bu olacaq. Bizə nə deyirdi? Uyğunsuzluğu müəyyən edin. Hamısı sinonimdir. Bir dənə axırıncı gördüyünüz kimi sinonim olmadı. Doğru cavabımız Y variantı. Bir də müəllimlər nəzərinizə çatdırım ki, burada əlaqə nömrəsini qeyd etmişəm. 055, 280, 59, 24.
Bu bizim əlaqə nömrəmizdir. Əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. İstər MİQ, istər sertifikasiya üzrə 055-280-59-24 bu əlaqə nömrəmizdir. İndi keçək növbəti suala. Aha. Qələm sözü hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmişdir? Ümumiyyətcə, mənsubiyyət nədir? Onu yadımıza salaq. Mənsubiyyət mənsub olmaqdır. Tutaq ki, nəyəsə, kiməsə, yəni aidlik mənası bildirir. Hə, bizə deyir ki, mənsubiyyət şəkilçisi qəbul etmişdir. Mən sizə bir dənə rahat yolu öyrədim. Sözün əvvəlinə mənim, sənin, onun, bizim, sizin, həmçinin onların sözünü artırın. Əgər hansısa biri uyğun gəlirsə, deməli o sözdəki şəkilçi mənsubiyyətdir. Necə? Gəlin indi praktikə tətbiq edək. Baxın, qələmim bizə demək olar ki, qənim kəsilib. Baxın, onun qələmi, görürsünüz? Onun. Onun qələmi, deyirəm ki, demək olar ki, bizə qənim kəsilib. Baxın, burada qələmi sözünə onun əlavə edə bildim. Yəni, onun qələmi bizə demək olar ki, qənim kəsilib. Yəni, onun qələmi. Və yax, mən nə dedim? Əvvəllə, mənim, sənin, onun, bizim, sizin, onların artır. Hansı uyğun gəlsə, fərqi yoxdur. Hamısının uyğun gəlməsi önəmli deyil. Yəni, hansısa biri uyğun gələcək də düzdür. Hə, deməli, onda biləcəksən ki, sözün sonundakı şəkilçi mənsubiyyət şəkilçisidir. Əgər uyğun gəlirsə, deməli, onun qələmi bizə demək olar ki, qənim kəsilib. Gördünüz, uyğun gəldi. Elə A variantı. Amma gəlin digər variantlarımıza da baxaq. B variantında nə deyir? Qələmi bugün silahla əvəz edərək torpaqlarımızı qaytarmalıyıq. Baxın, onun qələmi bugün silahla əvəz edərək torpaqlarımızı qaytarmalıyıq. Olur sizə? Xeyr, olmur. Qələmi nəyi? Qələmi. Yəni, burada görsünüz, əvvəlini artıra bilmədim. Artıra bilmədimsə, bu mənsubiyyət ola bilməz. Ona görə bunu çıxırıq, bu haldır. Sonra keçək C-yə. Qələmi ədalət və haqq yoluna işlət. Onun qələmi haqq və ədalət yoluna işlət. Olur sizcə? Xeyr olmur. Qələmi nəyi? Qələmi belə istifadə olunur. Ona görə bunu da çıxırıq. Sonra keçək D-yə. Qələmi mənə ver. Onun qələmi mənə ver olar sizcə? Xeyr. Qələmi nəyi? Qələmi. Ona görə bu da hal şəkilçisidir. Çıxırıq. Sonra keçək Y-yə. Qələmi sabah qaytararsan. Onun qələmi sabah qaytararsan. Sizcə uyğun gəlir? Təbii ki, yox. Elə bu da səhvdir ona görə. Yəni, daha doğrusu mənsubiyyətdir. Səhv dedikdə haldır, təsirlik haldır. Bunu da çıxırıq. İndi keçək növbəti sualımıza. Yəqin ki, aydındır bu sualımızda. Müəllimə mütləq şəkildə izahları paylaşın. Yəni, izahları paylaşsanız, sizin tələbatınızın çoxluğunu görüb, hər gün bu kanalda izahları bol-bol yerləşdirəcəyik. Yəni, statuslarınızda paylaşa bilərsiniz, WhatsApp qruplarında. Yəni, ödənişsiz keçirilən bir dərsdir. Yəni, bundan kimə ziyan gələr ki, faydadan başqa. Yəni, ona görə mütləq şəkildə paylaşın ki, hamı izləsin, siz də faydalanasınız. Aha, keçək növbəti suala. Deməli, növbəti sualımızda bizə deyir ki, biri qrammatik mənasına görə digərlərindən fərqlənir. Gəlin, baxaq. Mənalı necə? Məsələn, deyirəm, mənalı necə? Aha, sual. Bir dəqiqə, çox səliqəsiz yazdı qələmimiz. Deməli, yazaq bunun qarşısına necə? Deməli, mənalı necə? Dərdli necə? Aha, namuslu necə? Baxın. Kəndli kim? Deyəcəksiniz, ay müəllim, necə sualına cavab vermədi? Yoldaşlar, yadınızda saxlayın ki, kəndli, şəhərli, bunlar isimdir, isim. Kim sualına cavab verir? Yəni, sifət deyil. Yəni, necə sualını buna verə bilmərik? Deməli, nə imiş bunlar? İsim imiş. Ona görə biz bunlara necə sualını deyil də kim sualını verəcək? Kəndli. Kim? Kəndli. Və polisdə bu tip testlər imtihana testi düşür. Yoldaşların da çətin çəkdiyi məqam daha çox demək olar ki, bunlardır deyəm. Tez-tez testlərə salınır. Ona görə çox diqqətli olun. Deməli, kəndli. Kim? Kəndli. Yəni, necə yox? Kim? Yəni, yadınızda saxlayın ki, isimdir. Bizə deyir, fərqli. Bunların gördüz 4-3-ü daha doğrusu sifət oldu. Amma kəndli sözü isə isim funksiyasında işləndi. Ona görə doğru cavabımız D variantı. Keçək növbəti sualımıza. Aha, bəndlərdən birində feildən deyir sifət, daha doğrusu feildən düzələn sifət işlənib. Aha, feildən düzələn sifət istəyir bizdən. Öpçədək, digər testdə keçdi. Aha, feildən düzələn sifət lazımdır bizə. Yəni, kökü feil olsun, amma yaranışı sifət olsun. Necə? Gəlin baxaq. Ümumiyyətcə, indi isimlərə çıxaq. Bizə isim lazım deyil. Niyə? Çünki sifət istəyir axı. Deməli, isimləri çıxaq. Daraq. Nə? Daraq. Çıxdım. İsimdir. Mənə lazım deyil. Sonra,
Sarık. Ne? Sarık. Çıxdım. İsimdir. Mənə bu lazım deyil. Niyə lazım deyil? Çünki bunlar isimdir. Bak, sarık, daraq. Bunlar isimdir. Çıxıram. Qaldı ayıq, soyuq. İkisi qaldı. Düzdür. İki sözüm arasında qalıram. İndi şərtimi bir də oxuyuram. Feildən düzələn sifət. Yəni kökü feil olsun. Aha, baxaq. Ayıq sözü. Ayıq sözündə ayımaq deyə bir feilim var mənim. Bəlkə var biz bilmirik. Yoxdur. Deməli, bunun sözün kökü feil deyil. Ona görə bunu da çıxırıq. Baxmayaraq ki, ayıq necə? Ayıq. Düzdür, sifətdir. Ayıq sözü sifətdir, razıyam. Amma sənə deyir ki, feildən düzələn sifət. Yəni kökü feil olsun. Amma ayıq sözün kökü feil deyil axı. Ona görə onu çıxırıq. İndi soyuqa baxaq. Soyuq sözü. Sözün kökü soyudu. Nə et? Soyuba. Soyumaq. Nə etmək? Soyumaq. Deyirəm, məsələn, tutaq ki, havanın soyumağı mənasında. Hava soyuyub. Bax, o mənada. Soyumaq. Nə etmək? Soyumaq. Deməli, sözümün kökü feildir. Soyu. Nə et? Soyu. Soyudan nə yaranıb? Soyuq. Sifət. Bizdən də nə istəyirdi? Feildən düzələn sifət. Yəni, sözümün kökü feil olsun, amma yaranışı, yəni özü sifət olsun. Feildən sifət düzəldib soyuq sözündə də. Yəni, doğru cavabımız elə olacaq. D variantı. Bizdən də feildən sifət düzəldən söz, yəni feildən düzələn sifət istəyirdi. Bu da D variantındadır. Keçək növbəti sualımıza. Aha, növbəti sualımıza bizə deyir ki, mənsubiyyət şəkilçili hansı sözün aid olduğu şəxsi dəqiq söyləmək olmaz. Baxın, mənsubiyyət şəkilçili hansı sözün deyir aid olduğu söz demək olmaz. Bu nə deməkdir? Birinci şərti dərk eləməlisiniz. Niyə? Çünki şərtdə deyir ki, söz mənsubiyyət şəkilçili olsun. Aha, əla, bu hissəsini anladınız. Yəni, sözlərimin onsuz hamısında variantlarda verilənlərdə mənsubiyyət şəkilçisi var. Bu başqa. Amma bizə deyir ki, sözün aid olduğu şəxsi dəqiq söyləmək olmaz. Bilmirəm, sənə aiddir ya mənə aiddir. Yəni, ikili də belə deyim. Ona da aid ola bilər, buna da. Yəni, bunu istəyir. Deyir, bu olan variantıdır. Gəlin, baxa. Atanı. Bir dənə bu olur sənin. Bax, sənin atanı. Bax, məsələn, deyirəm ki, sənin atanı görmüşəm. Onun atanı və yaxud nə bilim, mənim atanı demək olmur axı. Ona görə bunu çıxırıq. Cəmi bir şəxs eşitləndi, o da sənin. Quyunu. Bax, deyirəm ki, tutaq ki, sənin quyunu qazıblar. Sənin quyunu. Bax, görürsünüz, sənin. Burada da bir şəxs işlənir. Onun quyunu deyə bilmirəm axı. Ona görə bunu da çıxıram. Cəmi bir şəxs işlənir. Amma bizə iki şəxs. Deyir, daha doğrusu iki demir. Deyir, amma dəqiq söyləmək olmur da. Yəni, buna aid deyə ona aiddir. Aha, suyunu. Bax, deyirəm ki, sənin suyunu. Fikir verin, sənin. Bir də onun. Onun. Biraz səliqəsiz oldu. Bunu üzürlü sayın. Sənin. Bir də buraya yazaq. Onun. Aha. Gördünüz. Sənin suyunu. Məsələn, deyirəm, sənin suyunu gətirib. Bir də var deyirəm ki, onun suyunu ver. Onun. Görürsünüz, iki şəxsdə düşündüm. Bizə deyir ki, şərtdə, mənsubiyyət şəkilçili sözün hansına aid oldu, yəni hansı şəxsa aid olduğunu dəqiq söyləmək olmur. Bəli. Burada gördüyünüz kimi C variantında mən dəqiq söyləyə bilmirəm. Yəni, deyə bilmirəm ki, bu sənə aiddir, ya ona aiddir. Dəqiq bilmirəm. Ona görə ilə doğru cavabımız olacaq C variantı. Görürsünüz, şərti biraz qəlizləşdirilib. Elə fikirləşirik ki, ay çətindir. Çətin deyil. Sadəcə məğzi başa düşmək lazımdır. Sizlərdən xahişim kanalımda yerləşdirilən izahları mütləq şəkildə izləyin ki, imtahanda sizə kömək olsun. Yəni, bizim də, mənim də məqsədim odur ki, sizlər üçün ödənişsiz bu tip izahları çəkib sizlərə nəyisə öyrətmək. İnşallah ki, izahımdan fayda görərsiniz. Çalışın maksimum dərəcədə. Bəyənin, öz ətrafınızla paylaşın. Həmçinin də sonda öz dəyərli şərhlərinizi yazmağı unutmayın. Bu hissədə də əlaqə nömrəmiz qeyd olunub. Dəstəyimizə qoşulmaq istəsəniz 055 280 59 24 nömrəsi vasitəsilə əlaqə saxlaya bilərsiniz. 055 280 59 24. İnşallah MİQ və sertifikasiya imtahanında hər birinizə uğurlar arz edirəm. Həmçinin abituriyentlərimizə Azərbaycan dilindən yüksək nəticələr göstərməyi diləyirəm. Sağ olun, salamat qalın.